Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsində ər keçmiş arvadına və oğluna ov tüfəngi ilə atəş açaraq onları qəsdən öldürməyə cəhd edib. Hadisəyə səbəb şəxsi münasibətlər zəminində tərəflərin arasında baş verən münaqişə göstərilir. Yaralılar hadisədən sonra 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Əməliyyat olunan ana və oğlu reanimasiya şöbəsinə yerləşdiriliblər. Hər ikisinin vəziyyəti ağır qiymətləndirilir. Qeyd edək ki, faktla bağlı Suraxanı rayonu prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Ər şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib.